İstediğimiz sevaplardan hamımıza, ailelerimize, babalarımıza yürüsün inşallah. Sevabını. Allah razı olsun. Sen de çok sağ ol şey. Ben de bana teşekkür ederim. Beni şıklandırırsan zahmetler. Borcumuzu. Benim oğlumla dostum. O başka. Sana bir başka teşekkür ederim. Sen de böyle işiyorsun. Size de ben teşekkür ederim. Bütün Azerbaycan'ın külahsıvarının, Lenkeran'ın, Şahsi'nin, Kuban'ın, Bahçı'nın, pardon şahitlerimiz gelip Allah ruhlarını şahitlerimiz. Bir ünçü İmam Hüseyin, Muhatem Hüseyin'e. Teşekkür ederim. Size de teşekkür ederim. Bu cür Avrupa'nın, yani büyük başa çatdırıbsınız, terbiye veribsiniz. Yani terbiyeden ileri gelin. O gözü şehit ataları sizden danıştı. Çok sağ olun. Ona göre de Allah size var olsun. Bu ayda büyük bir çetin ayda biz için. Həmin qürur verici aydı, həm də ki ağır aydı. Ağır aydı ona görə ki, dəyərli atalarımız bugünkü gündə, övladlarının bugünkü gündə Qarabağın 30 il işğal altında olan torpağı azad eləməyə getdi. Qüruru ona görədir ki, bugün bu cür insanların və bunların simasında bütün şəhid atalarının övladları xilas edir torpağı, azad elədir. Valla, gəlin, hər zaman, hər an belə valideynlərin qarşısında baş əyin. Analarının əllərinin öpərək qarşısında baş əyin ki, çünki qapılarını açalım. Bunlar bu bizdən təsəlli tapsınlar. Əgər deyiriksə, sən bir övlad verib, min övlad qazanıbsansa, onu dilimizdə deyiriksə, həyatda da onu əməl eləyək. Valla, bunların hər zaman qapıda gözləri qapıdadır ki, kimsə qapını açar. Pul istəmirlər, maddi cərcə. Sadəcə bir dənə qapısını açsan, bir iskan bax, belə dayıyla oturub çay içsən, belə aqsaqqallarla, belə dayılarla bir iskan çay içsən, and olsun Allaha. Ən azından bir təsəlli, gözlərində nə isə ucalır ki, deyir ki, bugünkü gündə Azərbaycan mənim övladımı yaddan çıxartmıyor, Azərbaycan övladları. Hansı bir insanların, cavanların, igidlərin qanından Azərbaycanlı qanı axırsa, belə şəhid ataların, şəhid anaların unutması. Hətta qazilərimiz bədənin müəyyən hissələrin vətən yolunda qurban verir. Gözündən, qıçından, qolundan keçən qazi. Əziz qazilərim, Allah sizlərə şəfa versin, əziz veteranlarım. Allah sizlərə can sağlığı versin. İndinin özündə də xidmət edir. Bəli. Şəhid illəri gəlir qarşıdan. Allah şəhidlərimizin ruhu şad eləsin. Şəhidlər ölməyib, valla. Amin. Amin. Kərbəlayı, amin. Allah sənin getdiyin ziyarətdə qəbul eləsin. Bugünkü gündə bu dünyada burada da qazanmaq olur Kərbəlayı. Bu ağam, bu aqsaqqalım. Bugünkü gündə burada da qazanır. Getdi oranda ziyarət elə gəldi. Gəlin çalışalım, yaxşı olalım. Dəstək olalım. İmkansızlara dəstək olalım, xəstələrimizə dəstək olalım. Necə sənə deyim, görürsə kimsə yıxılırsa əl atıb qaldıraun, da əlindən vurub, qısından vurub yıxmayaun. Kimin əlindən imkanı necə gəlirsə o cür eləsin. Gəlin, hər zaman yaxşılığa doğru gedən. Nə qədər yaxşı olaruqsa, imkansızlara dəstək olaruqsa, valla imkansızlarımız qalmır. Xəstələrə dəstək olaruqsa, xəstələrimiz sağalar. Göydə, Allah, yerdə vasitəçiliyi varsa. Və bir daha sizin qarşısında baş əyirəm, sizin çay çox vaxtınızı almayayım. Valla mənim ürəyim oldu dağ boyda. Qürurlanıram ki, sizin kimi dəyərli insanlar başda dönləm sizin. Siz bizim başımızın həqiqət tacısınız. Var olasınız ki, sizin kimi atalar o cür övladların vətən yolunda qurban verir. Və bir daha sizi, ilk öncə sizi ziyarət edeyim. Başda dönləm sizin. Var olasınız. Sizin kimi odur bütün şəhid valideynə sizlə başda dönləm. Allah getdiyin ziyarətə qəbul edəsiniz. Sağ olun inşallah. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Var olasın. Allah sizə var. Bir daha getdiyin ziyarət Allah qəbul eləsin. Bu ziyarət bütün Azərbaycanımızı hər zaman dəstək olsun, necə sənə deyim, çiçəklənməyə hər zaman şəhidlərin ruhu həməşə qoz sevinsin ki, həməşə şad olsun ki, yəni Azərbaycan. Bizim hər xeyir işimiz olanda dayı, mən bunu yəni, hər zaman deyirəm, deyəcəm də. İlk açılışı şəhidlərin adından olmalı. O azadlığı, o rahatçılığı biz qazi vətən. Bəli. Analarımızın əllərindən bir daha ölürəm, öpürəm və bir daha qarşısında baş əyirəm. Sizin də qarşısında baş əyirəm, var olun. Allah sizə ziyarətini qəbul edir. Qardaşım, Allah sənə də var eləsin ki, bu cür atanın övladısan, sən də o atanın yolunu gəlsin. Var olun. İnşallah ocaqda tuaya gələk. Yəni, nişanlıdır qardaşım. Allah xoşbəxt eləsin. Şəhid atalarla bir yerdə mən söz verirəm. Gəlib orada, onda da telefonla yox, bir kamera olar inşallah. Gəlib çəkiliş eləyərik. Efir vasitəsində Allah efirdə olan Banu xanım var. O da gəlib çəkiliş eləyir, qeydir. Onlar da sipariş eləyərik, gəlib inşallah çəkiliş eləyir. Var olsun şəhid ataları, var olsun qazilərimiz, var olsun veteranımız. Yaşasın Azərbaycanımız. Var olun. Öpürəm sizi.